Hamıya salam dostlar. Necəsizmi? Yaxşısınızmı? İnşallah yaxşı olarsınız. Sizin üçün Frekatsiya uygulamasında necə pul qazanırlar, necə çıxarış edirlər, necə oyun yükləyirlər deyəcəm sizə və sizin namınızı deyəcəm. İndi bu açılsın 5 dəqiqə. Bir dəqiqə açılsın, məndə açılma gecikdi ona görə. Hə, açıldı dostlar. Dostlar, sizin üçün yaxşı oyun, bəzən oyunlar təzələnir, yaxşı uygulamalar gəlir. Ona görə də yaxşı pullar gəlir, yaxşı moşni pul verənlər olur da bəzən o uygulamalarda. İndi sizin üçün yaxşı göstərəcəm. Bəli, indi sizə bunları çeviririk. Bir dənə yaxşı moşni pul verənlər, bu pisdir, qumar uygulamalar yox. İçki verək, verək, 11 yox, 11 dollar azalıb bu. 76 özə gəlirəm deyim. Hə. Məsəl üçün buna giririk. Buna giririk məsəl üçün. Buna girdik dostlar. Bəli, girdik. İndi buna giririk dostlar. Burada görevlər var. Bu qutu görevləri tamamlayırıq. Necə bu oyuna girirlər? Sizin üçün o birisi videoda siz necə girirlər, necə oynayırlar göstərdim. Ay dostlar, bir dənə o nəsə çıxdı, nəsə xəta baş verdi. Sizin üçün yax bir dənə bu oyuna giririk. Girək. Gözləyək biraz. Gir də. Ha, girdik dostlar. Hə, dostlar, məsəl üçün bu oyuna giririk, quraşdırırıq. Hə, quraşdırırıq. Oyunu yükləyib quraşdırırıq və buradan görevlər tamamlayırıq, pul qazanırıq. Neçə level, neçə eləmək olar, onları eləyirik və mənim bu o yorumlarda linki qoyacağam. Nə sizə göstərəcəm, necə pul çıxarış eləyirlər. Onu sizə göstərəcəm. Sizin üçün necə pul çıxarış, necə pul eləmək olmur, hələ pul nəsə göndərmək olmur, pul yatırmaq olmur. Hələ onu qoymayıblar. İnşallah qoyarlar. Sizin üçün ən yaxşı şeyləri başa salacağam. Ondan sonra deyəcəm bu. Və dostlar, bu oyun, bu şey, bu uygulamada, bu təqdimdə hər şey eləyə bilər, şey eləyə bilərsiniz, pul qazana bilərsiniz, pul çıxarış eləyə bilirsiniz, Visa, Bitcoin zat, onlardan çıxarış eləyə bilirsiniz. Sizə göstərmək istəyirəm, amma mənim telefonda, planşetdə heç nə pox kimi error verir. Hə dostlar, bir saat gözlədi bu uygulama açılsın. Mənim planşetim sıçdı işinə, yenidən başlatdım, təzədən elədim. Sizin üçün, sizin üçün də burada necə pul necə çəkirlər? Para çəkiminə basırıq. Azərbaycanca eləmək olar. Nəsə hansı dildən, hansı yerdən, hansı dillərdən eləmək istəyirsiniz, ayrılara girib orada eləyə bilərsiniz. Çox asanca 2 yaşlı adam da bilər, bəbə də bilər. Bilməsəz də nə deyim daha sizə? Bəli, burada görürsünüz, para pul çəkimi, nə deyirəm, hə, Visa, PayPal, PayPal bizdə yoxdur, rədd elə PayPalı, rədd eləsin PayPalı. PayPal Azərbaycanda yoxdur, ona görə dostlar, çəkə bilmirsiniz. Burada kripto zətləri olur, bunların da pul Visa sizdə olmalıdır, 180% Azərbaycanda olmasa da, nə deyim? Stake, burada da ödüllər şey var. Və dostlar, belə pul çəkə bilərsiniz. Kartınızı, martınızı atırsınız. Ona pox da bilər. Balaca pox da. Dostlar, sağ olun, salamat qalın. Sabahın xeyir deyim, gecəniz xeyir deyim. Harda izləyirsə bilmirəm. Eləmir hal əhvalını sorsun. Telefonumda var mı ki, zəng eləyənim olsun. Sağ olun. Olsam.